Salam aleykum. Bu qarşıda gördüyünüz yol aracı Hakim Abbasov Həsən bəy Zərdabi küçələrinin kəsişməsidir. Burada təzə 5.8.1 nişanını quraşdırıblar. Əvvəl Hakim Abbasov küçəsi ilə Lider televiziyası istiqamətində hərəkət edən nəqliyyat vasitələri bu yol aracından sola Qələbə meydanı istiqamətində dönə bilərdilər. İndi də videoda görürsünüz, bəzi nəqliyyat vasitələri dönüb. Bu nişan quraşdırılandan sonra 5.8.1 nişan quraşdırılandan sonra artıq qayda pozulmuşdur. Çünki o nişan yol aracının sonuna qədər qüvvədədir. Təsir sayəsi yol aracının sonuna qədər. Burada nəqliyyat vasitələri sola dönməsələr qayda pozmazlar. Döndüyü deyilsə artıq qayda pozuntusu olur. Buna diqqət etməyiniz yaxşı olar.